Bəzi mənbələr Ağacqalanın tarixinin 3000 ildən çox olduğunu qənaətləndirir. Ağacqala qalasına gəldikdə isə bu ad yüksəklikdə uca sıldırım olan dağın zirvəsində aparılan tikili ilə bağlıdır. Daha doğrusu tikilidə daşla yanaşı ağacların da sıx istifadəsi ilə bağlıdır. Telman Tağıyev deyir ki, uşaqlığını bu dərədə keçirib. Bu qalada tikililər və döşəmə kimi istifadə olunan ağaclar son 40 ildən bu yanadır ki, əvvəlki kimi durur. Hətta qala ətrafında yaşayış olduğundan burada müxtəlif sənət növləri də inkişaf edib. Qala ətrafında ən yaxın yaşayış məntəqəsi Ağacqala kəndidir. Vurtut 500 metrlik bir məsafə vardır. Kənd sakini Hüseyin Ali Babayev bildirir ki, təkcə qala ətrafında bir neçə hissədə yaşayış olub. Bugün də həmin izləri görmək olur. Bunu sübut edən həm də ərazidə olan qəbirdaşlarıdır. Onun fikrincə, hündür qala yaşayış məskəninin ərazilərini mühafizə etmək üçün seçilib. Sakinlər deyir ki, illər əvvəl bu ərazidə yaşayan ata-babalarımız Xına dərəsində yaşayış və dağlıq ərazi baxımından fərqlənən sahələrə adlar da qoyublar. Bulaqbaşı, kəmən, qəsəbə, sıx meşə, qala dibi, qız qalası, məbəd kimi adlar bu gün də yerli əhalinin dilində işlənməkdədir. Sıldırım qayalar imkan verir ki, bu ərazidə dağ turizm eyni zamanda kanat quruqlarının qurulması qərb istiqamətindən xarici turistləri də ölkəmizə cəlb etsin. Həm də qədim yurdun qalıqları tarixi abidələrimizdə turistlərin diqqətini cəlb etmiş olar. O ki, qaldı qalanın tarixi abidələr siyahısına alınıb alınmamasına. Çəkiliş apararkən bu ərazidə heç bir lövhəyə rast gəlmədik. Kəndin adınla əlaqəsi olub ki, yəni bu hər bir metrə örükdə təsəvvür elə ki, ağaclar qoyub üstünə yağaltı qayıran kimi olub da, ağaclar bəri çıxırdı, burada var idi. Qalada. Ardıc ağaçları. Ardıc ağaçlarıydı, palıd ağaçlarıydı buradan. Hörgün içində. Hörgün içində. Bizim ağac qalanın adı da sırf bu qalanın adından. Qala, yəni bunun tarixi çox uzundur. Yəni, mən azından bir 1500 il, 2000 il ömrü var bu tarixi, bu tarixi var qalanın. Bu qara, bu örük ancaq burada yaşayanların su ambarı olur. Sudan istifadə eləmək üçün istifadə edirik bu örgüyü. Çox təəssüflər olsun ki, baxımsızlıqdan dağılıb. Tağıyev Telman Annağoğlu, Toz rayonu Ağacqalar kəndində yaşayan adamam. Bu arxada gördüyümüz bu çökək kimi görünən yerlərdə demək olar ki, burada yaşayan o qədimi adamlar, indi onlar qəbilə yaşayırlar, albanlar olur, kimlər olursa. Orada küpə pişirilən yerlər var da, kürələr görünür orada. Küpə çox kimi ki, duluçuluqla məşğul olublar, küpə istehsal eləyiblər. Bax, elə qırıntıları var, onlar görünür. Belə ki, burada da bax, o kəmənd, o deyilən, görünən o sıldırım qayalardır, kəmənd. Bu qalaçalar çoxdur, bir 10-a qədər qalaça var kəndimizdə, qız qalası var. Bu qala, ağac qala, bu ərazidə ağac, sırf ağac qalanın adı bizim bu qalanın adından bağlıdır. Hüseyin Ali. Kəndin adı elə bu qalanın adından götürülmüş kimi bizə fikir formalaşıb. Çünki həmin qalanın örtüsünün içində ağacdan qoyulma hissələr var idi. Hər 60-70 santadan bir cəri ilə ağaclar qoyulmuşdu. Ardıc ağacı, nə bilim, palıd ağacı. Yəqin o adlanca elə kəndin adı ağac qala.